Salam hörmətli müştərilərimiz. Hal-hazırda Azadlıq metrosunun yanında müştəri evindəyik və kombi xətti yolur. Gördüyünüz kimi keyfiyyətli və zəmanətli iş gördük. Xüsusi dərman vasitəsilə kombi xətti təmizlənilir. Və kombinin üstündən çıxan isti sudur. Əgər sizə də evdə, kombi xəttinizdə, isti su xəttinizdə və yaxud da radiatorlarınızda nəsə problem olsa, bizə müraciət edə bilərsiniz. Əgər təmiz və səliqəli iş istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz hal-hazırda Azadlıq metrosundayıq. Metrosunun yanındayıq. Müştərinin evində radiatorlar yuma prosesi başlayır. Budur. Radiatordan gələn çirkli su. Belə bir aparat vasitəsilə yuyulur. Sizdə də əgər evdə radiatorlar yaxşı qızdırmırsa, yarı soyuq, yarı ilıq olursa bizə müraciət edə bilərsiniz. Əgər keyfiyyətli, təmiz və səliqəli iş görmək istəyirsinizsə, bizlə əlaqə saxlaya bilərsiniz.